Azərbaycan səhiyyəsindən unutmayın. Deyil Azərbaycan səhiyyəsi, dünyanın ən qabaqcıl səhiyyələrinin hər birinin insan resurslarında bəlli bir kapasitəsi var. Bəlli bir gücü var, bəlli bir dayanma gücü var. Bu dayanma gücünə zərər verə biləcək hadisələrə bu qədər zaman keçdikdən sonra, bu qədər ölkə hazırlıqlı olduqdan sonra reaksiya vermək düşünürəm ki, bizim vətəndaşlıq borcumuzdur. Bizim gələcəyimizə qarşı olan məsuliyyətimizdir. Bizim dövlətimizin hər nümayəndəsi aylardır gecə-gündüz 24 saat istirahat etmədən bu mübarizədə öz fəaliyyətini ortaya qoyurlar. Ölkənin ən üst səviyyədə dövlət rəhbərliyi tərəfindən cənab prezidentin özünün sadəcə öz hüquq və konstitusiya qarşısında olan rolu ilə deyil, həm də bir vətəndaş və bir insan o necə deyərlər, xalqına qarşı olan sevgisi ilə ortaya qoymuş olduğu bir reallıq var. Bunları hər birimiz yaşayırıq, görürük. Mən ona görə fürsətdən istifadə edərək ortalıqda dolaşan mənasız sözlərə, COVID yoxdur, COVID-i sadəcə yaradırlar, hansısa çipin, hər hansı bir rəqəmsəl hadisənin dünyaya diktə edilməsi üçün atılan bir addım kimi dəyərləndirirlər. Bu addımlara qarşı yanaşanlara ictimai olaraq biz qınaq hərəkətlərimizi ortaya qoymağı sizdən xahiş edirəm. Çünki bu vəziyyət bizim altından çıxa bilməyəcəyimiz və heç bir dünya ölkəsinin altından çıxa bilməyəcəyi bir çətinliklə bizi qarşı-qarşıya qoya bilər. Və əmin olun ki, bu sadəcə 2 həftəlik periodlarla qutara bilməz. Əgər Azərbaycan vətəndaşı hər bizə diktə edən vəziyyətin bizə diktə etdiyi vəziyyətə uyğun bir şəkildə həyat şərti ilə yaşamağı uzun müddət içərisində öyrənə bilməsə, biz hər aylar içərisində dövlətin yenidən öz funksionallığını, bütün sahələr üzrə aktivliyini bərpa etməsi ilə əlaqədar problemlər yaşaya bilərik. Bunları nəzərə alaraq biz həssas olmalıyıq. Media nümayəndələrinin, ölkədə kütləvi informasiya vasitələrində bəzən qarışıq, bir-birinə zidd olan fikirlər bəs qədər var, bu insanlarda ciddi çaşqınlığa səbəb ola bilir. Mən şəxsən yenə bir həkim kimi, uzun illərdən bəri bu ölkədə fəaliyyət göstərən bir insan kimi, Milli Məclisdə və siyasi fəaliyyətimdən əlaqəsiz bir şəkildə insanlara, necə deyərlər, belə xoş bir şəkildə səslənirəm. Yeri gəlirsə, hər həkim kimi yalvararaq deyirəm ki, bizlər bu hadisəyə xahiş edirəm, bu şəkildə cəmiyyət olaraq davrana bilmərik. Biz bu hadisənin ciddiyyətinə vararaq, bundan sonraki həyatımızda da düşünürəm ki, Azərbaycanın gələcəyə gedən, başlamış olan islahatlar xəttinə uyğun bir şəkildə bu problemlərin, dünyadakı əlbəttə ki, problemin həll olunması ilə birlikdə biz gələcək işıqlı yollara birlikdə hamımız, necə deyərlər, inanaraq, mətin addımlarla ilərləyəcəyik. Bunlar hamımızı dövlətin görmüş olduğu addımlar yanında, amma ən başda vətəndaşların bu hadisəyə qarşı verdiyi keçici deyil, qalıcı münasibətlə bəlli olacaq.